mənim bir övladım var, amma vaxtımın çoxunu məktəbdəki şagirdlərə ayırıram. Bəzən evdə də narahatlıq olur ki, öz uşağına ayırmağa vaxtın olmur. Deyirəm, bu evdədir, amma mənim ilk vəzifəm məktəbdəki övladlarımın təhsilidir. Bunu Qaynar İnfoya açıqlamasında Bakıda 20 şagirdi ali məktəbə daxil olan 314 nömrəli məktəbin müəllimi Asif Salmanov deyib. Asif Salmanov bildirib ki, onun sevincinin həddi-hüdudu yoxdur. 20 şagirdim ali məktəbə daxil olub. Mən onların həm müəllimləri, həm də sinif rəhbərləri idim. Həmin sinif mənə veriləndə qarşıma məqsəd qoydum ki, bizim hədəfimiz ali məktəblərdir. Mən bunu bütün sinifin beyinlərinə yazdırıram. Deyirəm ki, biz hamımız tələbə olmalıyıq. Hətta uşaqlardan biri çox zəif bal toplamışdı. Bütün şagirdlər ona deyirdilər ki, necə oldu ki, sən belə məsuliyyətsizlik etdin. Biz sinif olaraq qarşımıza ali məktəbə daxil olmağı məqsəd qoymuşuq. Həmin vaxtda bütün sinif o şagirdə dəstək verdi. İkinci imtihanda artıq o da yüksək nəticə göstərdi və ali məktəbə qəbul oldu. Sağ olsunlar. Həmin sinifə 3 gün müəllim girməsəydi, onlardan səs çıxmazdı. Yəni, bu qədər tərbiyəli idilər. Həyatımda belə bir sinif görməmişdim. Asif Salmanov hesab edir ki, müəllimlərin bütün istəyi şagirdlərinin ali məktəbə daxil olmasıdır. Bu mənim sinif rəhbərləri olduğum ikinci sinifdir. Birinci dəfə 2019-cu ildə sinif rəhbəri olmuşam. O zaman da 22 şagirdim ali məktəbə daxil olub. İndi üçüncü dəfə sinif rəhbəri olacam. Qarşımda yenə hədəf var. Gözləyirəm ki, sentyabrda sevimli şagirdlərimi görüm.